Keçənlərdə belə bir xəbər oxudum. Rahib Sahabov adlı vətəndaş 6 il azadlıqdan məhrum edilib. Səbəb isə araq içdikdən sonra 102-yə zəng edib yalandan Vəhabilər 20 yanvarı partladacaq deməsidir. Bu cəza ağırdır, yüngüldür bilmirəm, bu heç. Hər halda yalandan xəbərçiliyə görə adamı damlayıblar. Amma mən bu mövzuda başqa bir hadisəni xatırlayıram. Bir xanım vardı, Rəna Nəsibova. Baş prokuror Qaralova şəxsən özü dəfələrlə Hacı Məmmədov adlı polis killerinin cinayətləri, bandası barədə məlumat vermişdi. Bu hadisə 2003-cü ildə baş vermişdi. Baş prokuror isə Rəna Nəsibovunu eşitmək, dediklərini araşdırmaq və onu qorumaq yerinə işi ört-basdır etmişdi. Axırda nə oldu bilirsinizmi? Həmin qadın güya yüksək dozada narkotik qəbul elədiyinə görə qəfildən öldü. Əlbəttə, öz əcəli ilə yox. 2005-ci ildə Hacı Məmmədov həbs olunub, məhkəməyə çəkiləndə bəlli oldu ki, Nəsibovanı elə onlar öldürüb. İndi sual yaranır. Ciddi və doğru bir təhlükəni baş prokurorluğa xəbər verən adamı eşitməyib, onun ölümünə bais olan Qaralov, mavinləri Ramiz Rızayev, Rüstəm Müsubov barədə nə üçün tədbir görülmür? Onları həbs etmək nədir? Heç işdən çıxaran da yoxdur.